Salam dəyərli tərbiyəçilərimiz, hər birinizi xoş gördük. Mən Şahanə Arif. Bugün sizlərə tam qəbul formatında təşkil etdiyim tərbiyəçilərin işə qəbulu və sertifikasiyası imtahanı üçün təşkil etdiyim sınağın izahını verəcəm. Qeyd edim ki, bu sınaqda topladığınız bal sizin qəbuldakı toplayacağınız bala çox yaxındır və demək olar ki, eyni rəqəm olacaq. Bu sizin tamamilə obyektiv cari vəziyyətinizi göstərir və sınaq 20% asan, statistik olaraq testoloji şərtlərə tam uyğundur. 30% biraz çətin, 30% daha çətin və 20% ən çətin tipli suallar olaraq qurulmuşdur. Və 60 suallıq testimizin 20%-i asan olması 12 testin asan olması deməkdir. O cümlədən 60 sualın 30% çətini 18 sualın, yəni daha qismən çətin olmasıdır. Digər 18 sual daha çətin və digər 12 sualın daha çətin olması deməkdir. Yəni 12 sualın daha asan olması sizin məntiqlə və faktoloji biliklər əsasında yazmanızı, 30% qismən çətin olan sualları bildiklərinizi xatırlamanız, anladıqlarınızı tətbiq etməniz üzərində qurulub. Digər 18% tənqidi yanaşmanız, digər 12% suallar isə həm tənqidi, həm məntiqi, həm də sağlam psixologiya yanaşmanız tələb olunan testlərdir. Elə isə başlayaq testlərimizin izahına. Burada qeyd etmişəm, fevral qruplarımız da artıq dərslərə başlayır. Qoşulmaq istəyənlər qeyd olunan nömrə ilə əlaqə saxlaya bilər 055 364 98 86 nömrəsinə. Proqram 2 ay, 2 ay yarımlıq proqramdır. Normal dərslərinə qoşulan məsuliyyətlə yanaşan, təbii ki, qarantili formada nəticəsini yüksəldəcək və qəbulda ən yüksək balı toplayan müdavimlərdən olacaq. Birinci sual, məktəbəqədər təhsil müəssisəsində tərbiyəçi qrup odağında məşğələ keçirərkən yalnız təlimin məzmununa deyil, eyni zamanda məşğələnin fiziki mühitinin düzgün təşkilinə də diqqət yetirməlidir. Verilənlərdən biri fiziki mühitə aid deyil. Qeyd edim ki, bizim 3 əsas mühitimiz var. Fiziki, zaman və sosial mühiti. Fiziki mühitə bütün bağçada ola biləcək dəstəkləyici mühitin avadanlıqları, invertarlar, əyanilik, resurs, vəsait, vasitə, bütün, yəni lazım ola biləcək əşyalar toplumu daxildir. İkinci sosial mühitdir. Bura kooperativ, kommunikativ münasibətlər, burada sağlam psixoloji mühit, burada insani dəyərlər, sosial həyatla bağlı bilik, bacarıq, hörmət və tolerantlıq daxildir. Və zaman mühiti isə gün rejiminə əməl olunması və bütün fəaliyyətlərin düzgün şəkildə keçidinin təmin olunmasıdır. Hər məşğələ öz vaxtında gözəldir. Hər fəaliyyət, hər başqa bağçada təşkil oluna biləcək bütün istər ekskursiya, istər oyun, istər əyləncə, hər bir şeyin öz vaxtında yerinə yetirilməsidir. İndi baxırıq. Tərbiyəçinin güşələrə istinad etməsi güşə avadanlıqlara aiddir, fiziki mühitdir. Ləvazimatlar avadanlığa aiddir, fiziki mühitdir. Resurslar avadanlığa aiddir, fiziki mühitdir. Əyanilik avadanlığa aiddir, fiziki mühitdir. Lakin kooperativ, yəni əməkdaşlıq münasibəti və kompromisə getmək, yəni güzəştə getmək aiddir sosial mühitə. Ona görə doğru cavab olacaq Y variantı. Çünki Y variantı sosial mühit oldu. Aşağıdakılardan hansı sensor təcrübəyə aid deyil? Sensor təcrübə qeyd edim ki, 0-2 yaş dönəmində olan əyanilik üzərində qurulan əşyavi manipulyativ fəaliyyətin yönəlik müxtəlif teksturaların kəşf edilməsi yolu ilə əldə olunan informasiyalar məhz sensor təcrübədədir. Qeyd edim ki, sensor təcrübəni tapma yöntəmi əyani əməli təfəkkürü tapma yöntəminə çox oxşayır. Çünki sensor təcrübə əyani əməli təfəkkürün formalaşması üçün ilkin zəmin yaradır. Piaget'in təbliği ilə desək, hissi hərəki mərhələnin əlamətləri bura daxildir. Yəni bu dönəmdə uşaqlar teksturalar üzərində informasiya toplayacaq və beləliklə onların duyğu və qavrama sisteminin inkişafını görə biləcəyik. Yəni, duyğu və qavrama dedikdə
əsasən duyğu, qoxu, dad, görmə, eşitmə, toxunma üzrədir və bunun zəminində qavrama yaranır. Və biz sərt, yumşaq, hamar, nahamar, cod, ipək, bərk, yumşaq, bunlar hamısı bir teksturadır, materialdır. Lakin ağır, yüngül bir riyazi anlayışdır. Və buna görə də ağır, yüngül sensor etalona daxil olacaq. Qeyd edim ki, harda ölçü, məkan, səmitləşmə, zaman, miqdar, kəmiyyət varsa, bu sensor etalondur. Yəni, riyazi anlayışlar sensor etalona aiddir. Keçdik üçüncü testdə. Aşağıdakı situasiyalardan hansında simvolik oyun tam şəkildə müşahidə olunur? Qeyd edim ki, burada tam şəkildə müşahidə olunur deməsi artıq simvolik oyunun tamamilə müşahidə olunduğu bir cavab götürməli olduğumuzu bildirir. A variantında uşaq dəsmalı çiyninə salır və mən super qəhrəmanam deyərək insanları xilas edir. Qeyd edim ki, obrazları canlandırmaq rollu oyun, əşyaları canlandırmaq simvolik oyuna aiddir. Uşaq kubları sıraya düzür, üzərində əli ilə gəzdirir. Bu çaydır, bu balıqlar üzür deyir. Gördüyünüz kimi burada uşaq əşyanın sadə bir kubu bir balığa bənzədir. Yəni əşya bənzətməsi var və ona görə də simvolik oyunun əlaməti müşahidə olunur. Uşaq döşəkçəni ayaqlarının arasına alır, taxta çubuğu qamçı kimi tutur, at sürürəm deyir. Burada gördüyünüz kimi tamamilə uşaq simvolik oyunun dramatik növünə sirayət eləyib. Yəni dramatik növündə uşaq hər hansısa bir əşyanı canlandıraraq ona bir rol qatır. Məsələn, B-də əşya sadəcə bənzədilir. C-də isə əşyaya bir dramatik rol əlavə olunub. Ona görə də tam müşahidə olunan məsələ C variantıdır. D-də uşaq böyük qutunun içinə girir, onu ev adlandırır və indi biz burada yaşayırıq deyə ailə rolları qurur. Gördüyünüz kimi ailə rollarının qurulması elə rollu oyunlardır. Qutunu simvolik əşya kimi istifadə etsə də, bir ev kimi simvolik istifadə etsə də, burada rollu oyunun əlaməti daha ön plana qabarmış olur. Ona görə də tam şəkildə müşahidə olunmamış olur. Və Y-də uşaq kuklanı qucağına alır, mən anayam, sən körpəsən deyərək onu yedizdirir və yatızdırır. Bu da tamamilə rollu oyunun əlamətidir. Ona görə doğru cavab olacaq 3-də C variantı. Dördüncüyə baxırıq. Tərbiyəçi qrup otağında uşaqların dövrü müşahidə vərəqini tərtib edərkən aşağıdakılardan hansına əməl etməlidir? Qeyd edim ki, dövrü müşahidə vərəqləri tamamilə tərbiyəçinin qənaətə gəldiyi obyektiv, zəruri, faktoloji, vacib və sübutlu, əsaslı məlumatlar olaraq qeydiyyatı aparılmalıdır. A-ya baxırıq. Dövrü müşahidə vərəqini tərtib edərkən tərbiyəçi gündəlik qeydlərə əsaslanmalı. Xeyr, gündəlik qeydlərə əsaslanan təsviri gündəlik qeydlərdir. Orada tərbiyəçi öz subyektiv məlumatlarını da yaza bilir. Qeyd etdiyim kimi dövrü müşahidədə subyektiv yox, obyektiv məlumatlar olmalıdır. Əgər bu təsviri gündəlik qeydlər olarsa, yəni dövrü müşahidə yox, təsviri gündəlik qeyd olarsa, orada subyektiv, yəni əsassız, sadəcə düşündüyü, fərz etdiyi, ehtimallı, güman etdiyi məsələləri qeyd eləyə bilər. Keçirik B-yə. Dövrü müşahidə vərəqini uşağın davranış və fəaliyyətinə dair gündəlik müşahidələrin nəticəsinə əsaslanaraq obyektiv və faktlara söykənən formada tərtib edilməlidir. Bəli, gördüyünüz kimi faktlar var və obyektivliyi var. Bu tamamilə dövrü müşahidə vərəqinin əsasıdır. Çünki biz gündəlik müşahidədən gəldiyimiz qənaətləri faktlaşdıraraq obyektiv formada yazmalıyıq. C-də dövrü müşahidə vərəqləri tərtib edərkən uşağın portfolyosunda mövcud olan məlumatlardan istifadə olunmalıdır. Biz portfolyoda olan məlumatlar yox, elə dövrü müşahidəni gündəlik müşahidələr əsasında yazırıq. D-də dövrü müşahidə tərbiyəçinin şəxsi fərziyyə, ilkin düşüncə olmamalıdır. Çünki bu subyektiv deməkdir. Biz obyektiv cavabını götürməliyik. Y-də dövrü müşahidədə şəxsi fikir və subyektiv qərar. Qeyd etdik ki, subyektiv qərar və şəxsi fikir olmamalıdır. Cavab oldu 4-də B.
5-ə baxırıq. Aşağıdakılar texnikalardan hansının ardıcılığı düzgün verilib? Gördüyünüz kimi bu üç texnika puantilizm, monotipiya və kliesografiya qeyri-ənənəvi rəsm çəkmə texnikasıdır. Üçbarmaq texnikası körpələr qrupunda yer alan qələm tutma texnikasıdır. Bu qeyri-ənənəvi texnika sayılmır. Tüklü fakturası aplikasiyada böyük qrupda istifadə olunan bir dekorativ işdir. Ona görə də qeyri-ənənəvi rəsm çəkmə texnikası deyil. Origami orta qrupda yer alan quraşdırma fəaliyyətidir. Bu qeyri-ənənəvi rəsm çəkmə texnikası deyil. Kosmopüryomu aplikasiyada məktəbə hazırlıq qrupunda kağızın bir qayçını addımlatmadan birbaşa kəsimidir. Bu kosmopüryomudur, 5-6 yaşdır. Və qırat-daş texnikası isə qeyri-ənənəvi rəsm çəkmə texnikalarından biridir. Çünki qeyri-ənənəvi rəsm çəkmə texnikasına puantilizmdir, monotipiyadır, kliesografiyadır, fotokopiyadır, qırat-daş texnikasıdır. Bunlar daxildir. Barmaq rəngkarlığı var. Üçbarmaq texnikası qələm tutmadır. Barmaq rəngkarlığı da qeyri-ənənəvi rəsm çəkməyə aiddir. 6-cı, müəllimə həndəsi fiqurları, fəza fiqurlarının fərqi nədir deyə sual verir və tərbiyəçi bu zaman hansı metodik səhvi etməməlidir? A variantı, həndəsi fiqurların daxili doluğa malik olduğunu, xeyr müəllimlər, həndəsi fiqurlar üçbucaq, düzbucaq, kvadratdır. Onlar daxili doluğa malik deyildir. Fəza fiqurlarının isə əsasən səth üzərində göstərildiyi, xeyr, səth üzərində göstərilən, müstəvi üzərində göstərilən həndəsi fiqurlardır. Elə A variantı yanlışdır. Fəza fiqurlarını real əşyalarla top, qutu, həndəsi fiqurları isə şəkil və sxemlərlə əlaqələndirmək tamamilə doğrudur. Fəza fiqurları həcmlidir, çünki içi doludur. Həndəsi fiqurları müstəvi üzərində yerləşdiyini uşağın anlayacağı dildə izah etmək. Bəli, müstəvi üzərində həndəsi fiqurlar yerləşir, düzdür. Uşağın cavab anlaması üçün fiqurlara toxunma və müşahidə etmə imkanı yaratmaq və gündəlik həyatdan həndəsi və fəza fiqurlarına uyğun nümunələr gətirmək ən doğru cavablardandır. A variantı yerini dəyişdiyi üçün səhvdir. 7-ci sual, verilmiş lövhənin mənsub olduğu güşənin əsas əlaməti hansı variantda göstərilmişdir? Gördüyünüz kimi bu güşə körpələr qrupunda yer alan sensomotor zonalardır və körpələrdə riyaziyyat məşğələsi olmadığı üçün, sensor tərbiyə məşğələsi olduğu üçün riyaziyyatdır, elm güşəsidir, o cümlədən stol-stol oyunlar güşəsidir. Bax, belə sensomotor zona ilə 3-ü birində bu məzmun altında yer alır. Verilən güşələr uşaqların əylənməsi və mühəndislik bacarığı. Qeyd edim ki, uşaqların əylənməsi olur qumsu güşəsi. Mühəndislik bacarığı tikinti materialdır. Lakin əylənmə və mühəndislik deyirsə, bu zaman qum su güşəsinə aiddir. Uşaqlar qumdan ev inşa edir. Verilən güşə uşaqların psixi inkişafı. Qeyd edim ki, psixi inkişaf və emosional sakitlik gəlincik güşəsinin açar sözüdür. Gəlincikdir. C-də verilən güşə uşaqların emosional sakitləşməsi və terapevtik təsirin göstərilməsi, bu da terapevtik təsir göstərən, psixoanaliz imkanı verən təsviri fəaliyyət güşəsidir. Uşaqlar rəsm çəkərkən bu onların qorxularını çəkmələri və digər psixoanalitik terapevtik təsirin göstərilməsi üçün əsas sayılır. Verilən güşə manipulyativ fəaliyyətlərin, incə motorika və qavrama bacarıqlarının inkişafıdır. Bəli, körpələr qrupunun sensomotor zonasıdır. Məsələn, burada gördüyünüz kimi cəftəni uşaq açır, bağlayır və ya digər fiqurları fırladır. Burada klaviaturadan istifadə edir. Bu hamısı onların toxunaraq həm dərk eləmələri, ətrafı tanıması, mühitlə bir növ sinxron inkişaf etməsi deməkdir. Verilən güşə uşaqlarda quruculuq və problem həll etmə bacarığı bu tikinti material güşəsinə aiddir, konstruktor oyunları. Yəni 7-də göstərilən testin cavabı D variantıdır. Keçdik 8-ci sualımız. Məktəbəqədər təhsil müəssisəsində qruplarla iş formasına daha dəqiq xarakteriz edən xüsusiyyətlər hansıdır? Gördüyünüz kimi qruplar deyirsə, biz burada bir toplum görürük. A variant 2-də fərdi görürük. Baxırıq ki, fərdi olan ola bilməz. Deməli, A variantında 2 getdi, C-də 2 getdi. Daha sonra baxaq görək başqa harda var. Hələ ki, heç yerdə görmürük, ona görə başdan oxumağımız məsləhətdir. Uşaqlar arasında əməkdaşlıq və qarşılıqlı ünsiyyət. Bəli, qruplarda əməkdaşlıq lazımdır, qarşılıqlı ünsiyyət lazımdır.
Birgə sözü və sosial bacarıqlar birgə bildiyiniz kimi kollektiv iş formasının açar sözüdür. Birgə görürüksə bu kollektivdir. Ona görə 3-ü çıxdıq. Elə yerdə qalacaq 1 və 4. 4-ə baxaq. Rəqabətsiz mühit və liderlik. Qeyd edim ki, liderlik funksiyası yalnız qruplarla iş formasında olur və uşaqların bir-biri ilə bir-biri sözü və daimi yaxın əməkdaşlıq sözü varsa, bu cütlərə aiddir. Yəni, bu da cütdür. Ona görə cavabımız oldu 1 və 4. Bir də deyirik, birgə kollektivin açar sözüdür, fərdi fərdinin açar sözüdür, bir-birinə cütlərin açar sözüdür. Keçdik 9-cu testimizə. Göyçək Fatma nağılında uşaqlara oxumasının təşkili zamanı aşağıdakılardan hansına diqqət yetirilməlidir? Çətin anlaşılan söz və ifadələr nağıl oxunduqdan sonra uşaqlara izah edilməlidir. Bəli, bütün hansı naməlum anlayışlar və çətin sözlər, ifadəli oxu varsa, mütləq uşaqlara onlar izah olunmalıdır. Ona görə biri götürürük. 2. Nağılın həcmi böyük olduqda yalnız əsas hadisə və hissələr seçilir. Bəli, çünki böyük nağıllar qısaldılmalıdır. 3. Nağılın dili sadə və anlaşılan olmalı. Doğru. Emosional çalarların ötürülməməsinə xüsusi diqqət edilməlidir. Ötürülməməsi yox, ötürülməsi olmalıdır. Ona görə 3 yanlışdır. 4 də böyük həcmli və məzmunu mürəkkəb olan nağıllar bir dəfəlik və fasiləsiz oxunmalıdır. 4 ümumiyyətlə yanlışdır. Elə 4-ü çıxmaqla demək olar ki, biz cavabı tapmış oluruq. Cavab olur 1 və 2. 10-cu sual. Tərbiyəçi müşahidə edir ki, uşaq yeməkdən əvvəl əllərini yumaqdan imtina edir və əlim təmizdir deyərək yeməyə başlayır. Bu zaman tərbiyəçi hansı yanaşmanı seçməlidir? Baxaq, uşağa əllərinin yumasının vacibliyi haqqında izah verilməlidir. Əllərini yuyan uşağı digər uşaqlara nümunə seçməlidir. Əlimizdəki mikroblar mövzusunda maraqlı bir təcrübə nümayiş etdirməlidir. Əllərini yumayan uşaqları maraqlı fəaliyyətlərdən kənarlaşdırmalıdır. Bu cəza tədbiridir gördüyünüz kimi. Uşağa əllərini yumasını zamanla öyrətməyə çalışmalıdır. Bu da zaman mühitini yoxlamağı təklif edir. Müəllimlər, ola bilər ki, A-da, B-də, Y-də bir o qədər məhsuldar variantlardır və uyğun görə bilərik. Amma biz əyani, şifahi və praktik metodun hansısa daha uşaqlar üçün yadda qalandır desəm, deyəcəksiniz praktik metod. Çünki yüz eşitmək, yüz görməkdənsə bir dəfə hiss etmək, toxunmaq, təcrübədən keçirmək daha çox insana fayda qatır. Ona görə də C variantı təcrübə aparmaq digərlərinə nisbətən daha dolğun və doğru cavabdır. Ona görə onda cavab olacaq C. 11-də tərbiyəçi məşğələ zamanı uşaqların fərdi xüsusiyyətlərini nəzərə alır, onların bilik və bacarıqlarını təcrübə apararaq əşyalarla mənimsəmələrini hədəfləyir. Bu zaman tərbiyəçi hansı metoddan istifadə etmiş olur? Gördüyünüz kimi təcrübə var. Təcrübə varsa bu nədir? Və fəaliyyət var. Fəaliyyət, təcrübə praktiklikdir. Ona görə praktik metod olacaq. Ona görə B variantı çıxdı. O əyani şəkillərlə olur. C variantı da illüstrasiya, animasiya şəkillərlə olur. Audial eşidərək olur. Burada A və D qaldı. Baxaq. Tərbiyəçi uşaqların təlim vasitələrindən müstəqil istifadə edərək tapşırıqları yerinə yetirməyi tapşırır və tərbiyəçi uşaqlara toxunma yolu ilə duyğu və qavrama. Müəllimlər, əşyalarla təcrübə aparırsa, deməli bu uşaqlarda hələ əşyəvi dönəmdir, əşyəvi manipulyativ dönəmdir və ona görə də əşya ilə təcrübə uşaqların toxunma, yəni kinestetik öyrənmə tərzinə aiddir praktik metod və duyğu qavramaya daxil olacaq. Çünki əşyalar əşyəvi manipulyativ dönəmdə görünür. 11-də oldu D variantı. Keçdik 12-yə. Cədvələ əsasən uyğunluğu klaster üzrə müəyyən edəcəyik. Suallar, iş suallarıdır gördüyünüz kimi. Onun əsas vəzifəsi problemi təhlil edərək düzgün qərar qəbul etməkdir. Qeyd edim ki, problemi təhlil edib düzgün qərar qəbul etmək suallar yox, müzakirə iş suludur. Müzakirə, tənqidi, təfəkkür, təhlil etmə və ümumiləşdirmə vərdişlərini inkişaf etdirir. Bu aiddir problemli vəziyyətə, müzakirəyə aid deyil. Çünki T-Ü, tənqid, təhlil və ümumiləşdirmə problemli vəziyyətdir. Əqli hücum, uşaqlar şəkillərə uyğun gizlədilmiş anlayışı tapır. Gizlədilmiş anlayış əqli hücum yox,
Tapmacadır. Tapmaca bütün uşaqların problemlərlə bağlı ideyaların toplanması və stimullaşmasıdır. Fəaliyyəti stimullaşdıran və ideyaları toplayan əqli hücumdur. Bu, asan sual tiplərinə aiddir. Çünki sadəcə faktoloji bir sualdır. 4'ü də yanlışdır. 4'ü də yanlış olduğu üçün doğrunun altında doğru yoxdur. Ona görə götürmürük. Yanlışın altında yanlış 3 və 4'dür. Ümumiyyətlə, bu tip testlərdə doğrunun altında doğrunu götürürsünüz, yanlışın altında yanlış. Yəni, 4'ü də yanlışdırsa, baxırıq bura. Məsələn, bu da yanlışdır, bu da yanlışdır, bu da yanlışdır, bu da yanlışdır. Qayda da belədir. Doğrudan doğrunu götür, yanlışdan yanlışı götür. İndi doğrudan doğru yoxdur. Yanlışdan nə götürəcəksən? 3 və 4. Cavab olacaq C variantı. 4'ü də doğru olsaydı nə götürərdik? Məsələn, 4'ü də doğrudur, doğrunun altında doğru. 1 və 2'ni götürərdin. 3 ilə 4 yanlış olmadığı üçün götürməzdin. Məsələn, belə deyək, biri doğru, biri yanlış olsun, biri səhv olsun, biri düz. Məsələn, bu səhv, bu düz, bu səhv. Bu zaman doğrunun altında doğru olacaqdı 2, yanlışın altında yanlış olacaqdı 4. Məsələn, cavabı tapdın 2, 4, şərtdə də uyğunsuz desə, 2, 4'ün əksini götürürsən. 1, 3. Məsələn, uyğunluq tapdım 1, 3, əksi 2, 4. Buna diqqət edin. İndi bu testdə 4'ü də yanlış olduğu üçün yanlışın altında yanlış olacaq 3 və 4. Keçdik 13-cü sualımıza. Situasiyalara uyğun olaraq standartları düzgün şəkildə qruplaşdıracağıq. Baxaq, uşaq bağçada gəzərkən daşı yerə atır, amma ağacın budağı sındırmır, budağını sındırmır və ağac ağrıyır deyir. Daha sonra yağışdan sonra uşaq torpaq yaş oldu, gün çıxsa quruyacaq deyir. Burada görürsünüz bir uşaqların əlaqə müəyyənləşdirməsi var. Uşaq bağçada gülün torpağının çox quru olduğunu görür və gül quruyur. Sonra su gətirib gülü suluyur və indi gül qurumayacaq deyir. Və uşaq qaşığı göstərərək deyir, bununla yemək yeyirik, oyuncağı bununla götürürük. Burada gördüyünüz kimi 4-cü çox rahat seçildi. Çünki obyektlərin məqsədini və istifadəsini izah edir. Bu qaşıqdır, qaşıqla yemək yeyirik. Gördüyünüz kimi obyektin məqsədi 4'ə gedəcək C. Elə bununla da biz bir variant qalır, tapa bilirik Y variantı. 1'ə baxırıq, uşaq bağçada gəzərkən daşı yerə atır, amma ağacı sındırmır. Daş cansız, ağac isə canlıdır. Deməli 1'ə olacaq A, cansız və canlı. 2'yə baxırıq, yağışdan sonra deyir, torpaq yaş oldu, gün çıxsa quruyacaq. Bura aid olacaq, ətraf aləmdə baş verən prosesləri müşahidə edib izah etmək. Daha sonra 3'ə baxırıq, uşaq bağçada olan gülün torpağının çox quru olduğunu deyir. Bu da uşağın problemi həll etmə bacarığıdır ki, yəni biz gülü sulasaq, gül qurumayacaq. Bu da problemin həlli yolunu müəyyən etməkdir. Keçdik 14'ə. Aşağıdakilərdən hansı uşaqlarda ölçmə və müqayisə bacarığının formalaşmasına xidmət edən tapşırıqlara aid deyil? Tam qəbul tipli bir sualdır. Qəbulda belə bir sual düşmüşdü. Gördüyünüz kimi ölçü, qələm uzunluğu ölçüyə aiddir, hündürlük ölçüyə aiddir, uzun, qısa ölçüyə aiddir. Lakin sıraya görə əşyanı düzmək bu ölçü yox, əşyanın sıra sayına aiddir. Yəni D variantı yanlışdır. Ağır, yüngül də çəkidir, ölçüdür. Keçdik 15-ciyə. Tərbiyəçi ictimai məkanda olarkən uşaqlara işlədiyini bildirən geyim və nişan daşıdığını nəzərə alaraq davranışına xüsusi diqqət yetirir və qeyri-etik ifadələrdən, hərəkətlərdən çəkinir və davranışı ilə peşəsinə hörmət formalaşdırır. Gördüyünüz kimi verilən məsələ tərbiyəçinin cəmiyyət içərisində, yəni ictimaiyyət içərisində olan münasibətidir. İctimaiyyət, cəmiyyət, kütlə varsa, bu olur ictimai etimad. 16-cı sual. Cədvələ əsasən uyğunsuzluğu müəyyən edin. Elm güşəsində uşaqlar bitkiləri sulayır, böyüdür. Xeyr, bu təbiət güşəsidir. Stol-stollarda Lego blok körpü maketi olur. Xeyr, bu tikinti material güşəsidir. Riyaziyyat güşəsində didaktik oyuncaqlar, puzzlelar yerləşdirilir. Riyaziyyat güşəsində puzzle və didaktik oyuncaqlar yox, çünki bu stol güşəsindədir. Elm güşəsində oxu və analiz şəxsiyyət formalaşdıran və ədəbi prinsipləri qoruyan kitab güşəsidir.
4'ü də yanlış oldu. Yanlışın altında yanlış 3, 4'dür. Lakin bizdən uyğunsuzluğu istədiyi üçün bayaq izah etdim. 3, 4'ün əksi nədir? 1 və 2. Cavab olacaq A variantı. 17-ci. Aşağıdakilərdən hansı bir müsbət, bir mənfi eyni iş formasının xüsusiyyətinə aiddir? Baxaq. Uşaqlar arasında qarşılıqlı ünsiyyətdir. Oxumayaq, ən yaxşı variant üzərində təhlil edək. Çünki onsuz da qaydacağıq bu məsələyə. Baxırıq, fərdi iş. Fərdi işin 3-cü xüsusiyyəti müsbətidir. Baxaq. Fərdi məsuliyyət hissi formalaşdırır. Bəli, 3 müsbət xüsusiyyətidir. 4 mənfisi baxaq. 4-də nədir? Sosial qarşılıqlı əlaqə məhdud olur. Bəli, elə 3 doğru cavabdır. Çünki həqiqətən də 3 fərdi işin müsbəti, 4 isə mənfisidir. Keçək qruplara baxaq. 1 müsbəti, uşaqlar arasında qarşılıqlı ünsiyyət güclənir. 2 mənfisi, bəzi uşaqlar prosesdən kənarda qala bilir. Bu kollektiv iş formasına aiddir. Fərdi 5 müsbətidir. Vaxtdan daha səmərəli istifadə olunur. Xeyr, vaxtdan daha səmərəli istifadə olunan, olunmayan hətta deyək fərdidir. Çünki onun müsbəti ola bilməz. Biz vaxt çatışmazlığına görə fərdini çox tətbiq edə bilmirik. Buna görə də qrupu cütü seçirik. Kollektivə baxırıq, 1 müsbəti və 6 mənfisi tapşırıqların bölüşdürülməsində çətinlik yarana bilər. Tapşırıqların bölüşdürülməsi cütlərdə və qruplarda çətinlik yaradır. Kollektivdə birgə işdir çünki. Bu da deyil. Cütün 5 müsbəti, baxaq, vaxtından daha səmərəli istifadə olunur. 2 mənfisi, bəzi uşaqlar prosesdən kənarda qalır. Xeyr, 2 də mənfisi deyil. Ona görə də cütlərin mənfisi ümumiyyətlə münaqişənin yarana bilməsi, məsuliyyətini bir-birinin qarşısında idrak edə bilməməsi, əməkdaşlıqdan yayınma, ünsiyyətdən qaçma budur mənfiləri. Ona görə də A variantı ən doğru cavab oldu. Cədvələ əsasən yanlış, yəni uyğunsuzluğu seçəcəyik. Prosedur, oyun bitəndə xatırlamadan əşyalarını toplayacağını bilirəm. Bu gözləntidir. İnanıram, bilirəm, əminəm, bu gözlənti olur. Prosedur oyun vaxtında bitəndə oyuncaqları yerinə yığırıq, oyuncaqları qutuya qoyur, rəfə düzürük. Bu doğru cavabdır. Prosedurdur. Ardıcıllıq, alqoritm, ritm var. Gözlənti, qrup otağına daxil olarkən sakit addımla yeriyirik. Çantanı asır, ayaqqabını dəyişir, yerimizdə otururuq. Bu prosedurdur gördüyünüz kimi. Oyuncaqları paylaşır və növbə gözləyirik. Bu qaydadır. Prosesdə, prosedurda bir prosedurallıq, alqoritm olur. Qaydada isə net olaraq konkretlik olur. Gözləntidə isə edəcəyinə inanmaq olur. Ona görə doğrunun altında doğru 2, yanlışın altında yanlış 3'dür. 2, 3, lakin bizdən yanlış istəyir. Əksi 1 və 4 olacaq. Keçdik 19-cuya. 1-2 yaş uşaqlarda fiziki hərəkətlərə hansı bacarıq daha xarakterikdir? Baxaq, gimnastik skamyadan tullanmaq, gimnastik skamya 3-4 yaşa aiddir. Topu hədəfə atmaq 5-6 yaşa aiddir. Qaçıb durma hərəkətləri etmək bu 3, 5, 6 yaşlara aiddir. Amma bizdən nə istəyir? Körpələri. Oturmaq, yanlara dönmək və sərbəst yerimək körpələrə aiddir. Sağ, sol, ayaq üzərində irəliləmək böyük qrupa aiddir. Cavab olacaq D variantı. 20-ci sual. Kateqoriyalara uyğun olaraq təhsil verən və təhsil alan münasibətlərini düzgün qruplaşdıracağıq. Etik davranış prinsipləri, etik sözü varsa və pedaqoji sözü varsa bu təhsil verənə aiddir. Ona görə bir gedəcək təhsil verən. Təlim prosesini keyfiyyətli təşkil etmək müəlliməyə aiddir. Ona görə gedəcək deməli təhsil verən. Gün rejimi təhsil alana aiddir. Gedəcək təhsil alana. Keyfiyyətli təhsil alma imkanı təhsil alana aiddir. Peşəkar mühit və əməkdaşlıq müəllimə aiddir. 1, 2, 5 təhsil verən, 3, 4 təhsil alan. A variantı. 21. Aşağıdakilərdən hansı oğlan uşaqlarının gəlincik güşəsinə marağını artırmaq üsullarına aid deyil? Gəlincik güşəsində ata, baba, polis və s. kimi rolları əks etdirən kuklaları əlavə etmək, bəli. Gəlincik güşəsində sosial rolları, ssenarilər üzrə qurmaq düzgündür. Oğlan uşaqlarını konstruktiv oyunlara yönləndirmək səhvdir. Çünki biz gəlincik güşəsinə oğlanları da yönləndirməliyik. Onları başqa bir güşəyə yönləndirməklə biz əksinə onların bir gender bərabərliyini pozmağımız olar, bərabər imkanları pozmağımız olar.
onların resurslardan, fiziki mühitdən, güşələrdən tam yararlanmamasına gətirib çıxara bilər. Amma oğlanlar da gəlinciklə oynaya bilər. Bu o demək deyil, qız gəlinciyi olsun. Bu kapitan ola bilər, aşpaz ola bilər, pilot ola bilər, əskər ola bilər. Ona görə də başqa bir güşəyə yönləndirmək çıxış yolu deyil. Oyun zamanı gender neytral yanaşmanı tətbiq edərək sərbəst seçdirmək uşağa, yəni istədikləri obrazı, rolu seçir. Biri aşpaz, biri həkim bu şəkildə. Gəlincik güşəsini digər güşələrlə əlaqələndirib funksional, yəni maraqlı bir dəyişiklik yarada bilərik. Amma C variantı düzgün deyil. 22. Hərəkətli oyun iş üsulu hansı sahəyə aiddir? İş üsulları yalnız və yalnız təlim fəaliyyətinə aid olur. İş üsulları məşğələ prosesində, yəni təlim fəaliyyətində icra olunur. Daha sonra keçdik. Alt standartın əsas funksiyası nədir? Alt standartın əsas funksiyası baxaq. İnkişaf sahəsini doğru seçmək, xeyr. Təlim fəaliyyətini konkretləşdirmək, bəli. Çünki biz alt standartdan məqsəd çıxardaraq təlim fəaliyyətini konkret seçirik. Uşaqları biliklə təmin etmək, bilik yox, bacarıqdır. Qiymətləndirməni düzgün aparmaq, bunun üçün məqsədin SMART abreviaturasının, bu barədə danışmayacağım, çünki uzundur. SMART abreviaturasının M hərfini qorumaq məqsədə məxsusdur, alt standarta yox. Mövzunu ümumi yox, xüsusi şəkildə seçmək, ona görə doğru cavab B-dir. Aşağıdakılardan hansı effektiv rəy hesab olunmur? Baxaq, görək. Tapşırığı düzgün yerinə yetirirsən, lakin işi geç tamamlayırsan, çalış vaxtından səmərəli istifadə edəsən, doğrudur. Müəllim burada uşağın həm müsbət tərəfini, həm iradını bildirir. Nağlı ifadəli danışırsan, diqqətlə dinləyirsən, sözləri tələsmədən desə daha aydın olar. Bu da gələcəyə yönəlmiş istiqamət verən rəydir. Şeir deyərkən intonasiyanı qorumaqda çətinlik çəkirsən, nümunəyə diqqət etsən daha yaxşı alınar. Bu da gələcəyə yönələn rəydir. Riyazi tapşırığı diqqətlə yerinə yetirirsən, həll üsulun doğrudur. Bu da doğru bir rəydir. Şeir deməkdə zəifsən, evdə çoxlu şeiri əzbərlə, intonasiyaya diqqət et. Uşağa şeir deməkdə zəifsən yox, bunu daha konkret və düzgün deyə bilər. Şeirdə intonasiyana diqqət et, şeirdə tələsməməyə diqqət et, şeirdə sözü düzgün tələffüz etməyə diqqət et. Amma doğru deyil ki, şeir deməkdə zəifsən deyə uşağın şəxsi keyfiyyətinə yönələsən. Y variantı destruktiv rəydir. 25-ci testə baxırıq. Tərbiyəçi 4 yaş uşaqlara sayma fəaliyyəti aparır. O uşaqlara deyir, əşyaları sayın. Lakin neçə əşyanın sayılacağını, hansı qrupun sayılacağını və hansı ədədə qədər sayılmalı olduğunu dəqiqləşdirmir. Deməli, müəllimlər, neçə əşyanın sayılacağını və hansı qrupun sayılacağını dəqiqləşdirmirsə, deməli, bu ümumi deyir də, konkret demir. A-da vaxtı deyir, amma vaxtın buna aidiyyatı yoxdur. B-də say çubuğu mövcud deyil, deyir, xeyr, say çubuğu var. Uşaqlar əvvəlcə nümunəyə baxır, bu doğru hesab olunur. Burada bizə olunmayanı soruşur. Fəaliyyət uşaqların yaş xüsusiyyətinə uyğun deyil. Burada yaş problemi yoxdur. Burada ümumi danışmaq problemi var. Tapşırıq ümumi verilir və konkret deyilmir. Bəli, Y variantı yanlışdır. Savad təliminin oxu və yazı nümunələri hansı məşğələnin varisliyidir? Biz oxunu ətraf mühitlə tanışlıq və nitq inkişafı körpələrdə, orta qrupda ətraf aləmlə tanışlıq və nitq inkişafı, böyük qrupda ətraf aləmlə tanışlıq və nitq inkişafı, məktəbə hazırlıqda sadəcə ətraf aləmlə tanışlıq keçirik. Çünki nitq sözü gəlir düşür savad təliminə. Çünki 5-6 yaşda savad təlimi verilir və biz deyirik savad təlimi və nitqin inkişafı. Ona görə də nitq həm ətraf aləmlə tanışlıqda məktəbə hazırlığa qədərdir, həm də məktəbə hazırlıqdan sonra savad təliminə verilir və ətraf aləmlə tanışlıqdakı nitq sözü ixtisar olunur. Ona görə də oxu savad təlimində nitqin inkişafı, lakin yazı isə 3 barmaq texnikası ilə birinci körpələrdə qələm tutma texnikası öyrədilir. Bu da təsviri fəaliyyətdə öyrədirik. Verilən oyunun xüsusiyyətlərinə aid olanı seçin, baxaq. Uşaqların mütəhərrik fəaliyyətlərini inkişaf etdirmək üçün əsas sayılır. Xeyr, çünki bu daha çox uşaqlarda legolardır, konstruktorlardır. Bunlar uşaqların həm mühəndislik bacarıqlarına kömək eləyir, həm yaradıcı nəyisə qurma, tikinti material qurmalarına kömək edir. A-da mütəhərrik fəaliyyətlər bu mütəhərrik oyunlara aiddir. İmitasiya bacarıqları rollu oyuna aiddir.
Uşaqların təxəyyül gücü və müstəqilliyini dəstəkləyir. Bu ola bilər, yəni elə yaradıcı oyunlara aiddir. Kommunikasiya və kooperasiya bacarıqları bu əməkdaşlıq oyununa aiddir. Obrazları təsəvvüründə canlandırmaq bu rollu oyuna aiddir. Doğru cavab C-dir. 28. Bağçanın orta qrupunda müəllim bir ay ərzində Aysel adlı bir uşağı müşahidə edir və müşahidə nəticəsində müəyyən olunur ki, uşaq əvvəlcə qrup oyunlarına qoşulmaqdan çəkinir, tezinciyir və kənara çəkilir. Müəllim müntəzəm müşahidə vərəqini doldurur. Bir müddət sonra Ayselin rollu oyunlarda iştirak etdiyi və emosiyalarını sözlə ifadə etdiyini müəyyən edir. Verilənlərə əsasən hansı fikir doğrudur? Yəni müəllimə belə başa düşdük ki, uşağı mütəmadi diqqətdə saxlayır və onun inkişafını izləyir. A variantı. Müəllimin apardığı qiymətləndirmə şəxsi inkişafı izləməkdir və davamlı qiymətləndirir. Elə doğru cavab A-dır. B-də aparılan qiymətləndirmə diaqnostikdir. Xeyr, çünki müəllimə bir ay ərzində aparır, lakin diaqnostik yalnız məşğələnin əvvəlində və yaxud hansısa bir fəaliyyətin əvvəlində olur. Hansısa bir fəaliyyət dedikdə ilin əvvəlindəki fəaliyyətlərdən söhbət gedir. Müəllim şəxsi inkişafın izlənməsini aparır, doğrudur. Uşağın öyrənmə tələbatını müəyyənləşdirir. Öyrənmə tələbatı yox, emosional inkişafını təyin edir. Öyrənmə tələbatı intellektual yönümlü olardı, idrak yönümlü olardı. D-də deyir, yekun qiymətləndirmə aparır. Bu səhvdir, çünki davamlı qiymətləndirmə yekun yox, şəxsi inkişafı izləmədir. Və Y-də müəllim şəxsi inkişafını aparır və planda çevik dəyişiklik edir. Xeyr, planda çevik dəyişiklik etmək diaqnostikdir və şəxsi inkişaf izləmə deyil. Cavab A. 29. Cari plan haqqında verilənlərdən biri yanlışdır. Təlim mərhələlər cari planda qeyd olunur. Smart məqsəd cari planda qeyd olunur. Standartlar məqsəd cari planda qeyd olunur. Ümumi təlim nəticələri perspektiv planda qeyd olunur. Refleksiv sual və diferensial cari məşğələ prosesinə aiddir. 30-a baxırıq. Aşağıdakı situasiyalardan biri düzgün uyğunlaşdırılmayıb. Assimilyasiya uşağın ilk dəfə gördüyü zebranı at adlandırır, çünki onu əvvəlki at sxeminə uyğunlaşdırır. Bəli, uşaq assimilyasiya prosesində qarışıqlıq yarada bilir. Yəni, əvvəlki təcrübələrinə bənzədərək bir nəticə çıxarır. B-də akomodasiya. Uşaq bilir ki, zebra ətdən fərqlidir və ayrıca bir heyvan kimi onu beynində yerləşdirir. Yəni, assimilyasiyada uşaq məntiq xətası edir, zebra ilə atı eyni görür. Akomodasiyada isə zebraya zebra, ata at deyir. Animizm uşaq əşyalara və ya təbiətə bir insan xüsusiyyəti verir. Məsələn, külək əsir, çünki o qaçmaq istəyir, ya da şimşək çaxır, çünki o əsəbləşib. Buludlar çaxılışır, çünki onlar dalaşır. Bu insan duyğuları yükləməkdir ki, buna animizm deyilir. Sinkretizm aidiyyatı olmayan səbəb-nəticə əlaqələri gətirməkdir. Uşaq düşünür ki, dərs başlayır və zəng müəllimənin gəlməsinə görə çalınır. Yəni, dərsin başlama səbəbi, müəllimənin içəri daxil olma səbəbi, eyni anda zəngin çalma səbəbi. Yəni, uşaq düşünür ki, bunları hamısının səbəbi eynidir. Amma halbuki ola bilər ki, müəllimə içəri öncədən daxil olsun və yaxud Piaget bunu xüsusi bir təcrübə ilə deyir. Uşaq topu atır, daha doğrusu top kənardan atılır və eyni anda topun atılma anında it də yoldan keçir və uşaq düşünür ki, topun ora gəlmə səbəbi itin oradan keçməsidir. Yəni, bu formada əlaqəni qarışıq qavrama sinkretizmdir. Ekvilibrium. Uşaq yeni məlumatı qəbul etdikdə əvvəlki sxemini dəyişmədən onu möhkəmləndirir və idrak tarazlığına nail olur. Bu səhvdir, çünki dəyişmədən yox, uşaq yeni, yəni akomodasiya prosesi gedirsə, deməli ekvilibriuma nail ola bilir. Əgər akomodasiya problemi, yəni deyək ki, at atdır, zebra zebradır, bu beynində oturmayıbsa, deməli ekvilibrium, yəni tarazlıq qoruna bilməyib. Əgər uşaq bunları, sxemi, atı zebra ilə əvəz edirsə, deməli idrak tarazlığına nail olur. Burada dəyişmədən dediyi üçün yanlışdır. 31-ci testimizə baxırıq. Aşağıdakılardan hansı qrattajın xüsusiyyətlərinə aiddir? Baxaq. Emosional gərginliyi azaltmaq üçün sakitləşdirici və terapevtik bu monotipiyadır.
Ovuc içində rəsm olan fərdi simvolik təsirə aid olan barmaq rəngkarlığıdır. Şəffaflıq və plyonka effekti verən fotokopiyadır. İnce və zərif işləmə tələb edən nöqtələmə, bu iradə tərbiyəsi tələb edən, işi sona çatdırma tələb edən pointillizmdir. Üst qatın mexaniki yolla qaşınması nəticəsində gizlədilmiş xəttin aşkara çıxması bu qırattaja aiddir. Keçdik 32-yə. Qrup layihəsi zamanı aşağıdakı davranışlardan hansında liderlik bacarığı daha yüksək səviyyədə və davamlı olar? Orxan deyir, uşaqlar gəlin belə edək, işə bu şəkildə başlayaq. Burada liderliyin xüsusiyyəti var. B-yə baxırıq, Əli deyir, gəlin əvvəlcə plan quraq. Kim hansı işi yaxşı bacarır, tapşırıqları bölüşdürək, vaxtı müəyyənləşdirək. Bu elə ən gözəl liderlik xüsusiyyətidir. Çünki liderlik xüsusiyyətində əməkdaşlıq, vaxtı bölə bilmə, tapşırıqları bölə bilmə, məsuliyyəti idrak eləmə, şəxsi sosial məsuliyyət, ünsiyyət bacarığı olmalıdır ki, gördüyünüz kimi Əlidə hamısı var. Murad deyir, vaxt azdır. Əsas hissəni mən özüm edim ki, gecikməyək. Burada yüklənmə var, özü yüklənir. Yoldaşlarına halbuki tapşırıqlar bölüşdürməli idi, yönətməli idi yoldaşlarına. Kəmran deyir, necə istəyirsiniz elə də edək, fikirləriniz maraqlıdır. Burada da əməkdaşlığın nümunəsi olsa da liderliyin xüsusiyyəti yoxdur. Nihat deyir, məncə belə etsək yaxşıdır, fikir ayrılığında geri çəkilir, bu ümumiyyətlə yanlışdır. Dolğun cavab və doğru cavab B-dir. Keçdik 33-cü testdə. Verilənlərdən biri yanlış olaraq göstərilmişdir. Baxaq. Verilən planlaşdırmanın düzgün qurulması və sistemlik ardıcıllıq sistemliyə aiddir. Alt standartın mövcud standartlara və dövlət tələblərinə uyğunlaşdırılması bu tələb yönümlülük prinsipdir. Elə yanlış olan budur. Məzmun komponentlərinin əlaqələndirilməsi inteqrativlikdir. Məzmuna verilən tələb şəxsiyyət yönümlülükdür. Ümumi təlim nəticələri nəticə yönümlülükdür. Keçdik 34-ə. Anlayışları doğru situasiyalarla əlaqələndirək. Sensor təcrübə, mədəniyyət, etalon. Deməli, birinci, rəng, forma, ölçü kimi anlayışlar və qavrayışlar. Riyaziyyat varsa, bayaq dedim, forma etalonu, rəng etalonu, elçə etalonu bu A cavabına uyğun gələcək etalondur. Duyğu orqanlarının praktik məşq etdirilməsi, duyğu və qazanılan təcrübə, duyğu orqanları varsa, bu zaman olacaq sensor təcrübə. Duyğu və qavrama sensor təcrübədədir. Uşağın müxtəlif səsləri ayırd etməsi və fonoloji xüsusiyyətin üstünlüklərini təyin etməsi, yəni uşaq əgər duyğu artıq inkişaf edirsə, quşun səsi, mahnının səsi, təbiətin səsi, ən gözəl dad, ən gözəl qoxu, ən gözəl musiqi, bunları seçə bilirsə və o fonoloji xüsusiyyətlərə üstünlük verə bilirsə, bu sensor mədəniyyətdir. 2-yə getdi D. Daha sonra uşağın süngərə toxunması, kobud yumuşaq bu sensor təcrübədir. Dedik, müxtəlif əgər biz manipulyasiyalar, tekstura görürüksə sensor təcrübədir. Qırmızı forma bu olacaq etalon. Çünki dedik ki, forma, ölçü, riyaziyyata, etalona aiddir. Əyani əməli, görmə, bu da toxunma aiddir sensor təcrübəyə. Bayaq qeyd etmişdim videonun ilk hissəsində, ikinci testdə harda biz gördük ki, əyani əməli təfəkkür var, o sensor təcrübəyə aid olacaq. Ona görə də 1-ə B, Y, G, 2-ə C, D, 3-ə A, F olacaq. 35-ci test. Verilən situasiyalardan hansında səmtləşmə növü düzgün göstərilmişdir? Qeyd edim ki, 3 əsas səmtləşmə var. Özünə səmtləşmə, özündən səmtləşmə və obyektlər arası səmtləşmə. Əgər gördüksə, subyekt, daha sonra obyekt gəlirsə, buna deyilir özünə səmtləşmə. Məsələn, mən qapının sağındayam. Burada mən subyekt, yəni insan subyekt, qapı obyektdir. Və yaxud qapı məndən soldadır. Qapı obyekt, mən subyekt. Bu zaman olacaq özündən səmtləşmə. Yəni, belə deyək ki, subyekt birinci gəlirsə, obyekt ikinci gəlirsə, özünə səmtləşmə. Obyekt birinci gəlirsə, subyekt ikinci gəlirsə, özünə səmtləşmə. Və eləcə də obyektlər arası səmtləşmə burada əşyanın əşyaya mövqeyidir.
qapı deyək ki, pəncərədən sağdadır, pəncərə qapıdan soldadır. Bax bu şəkildə. İndi baxaq, uşaq sağ əlim, sol ayağım deyərək öz bədən hissəsini müəyyən edir, özünə səmtləşmə. Sağ əlim, sol ayağım burada gördüyünüz kimi obyekti görürük, amma subyekt hardadır görə bilmirik və təyin edə bilməkdə əziyyət çəkə bilərik. Ona görə belə olduğu təqdirdə qarşıya mən sözü əlavə edirik. Mənim sağ əlim, mənim sol ayağım. Ona görə də mən sözünü artıra biliriksə, olur subyektdən obyektə, yəni özünə səmtləşmə. Ona görə də elə cavabımız A olacaq. Daha sonra top məndən sağdadır. Top obyekt, mən subyekt. Deməli nə olacaq? Obyektdən subyektə özündən səmtləşmə. Ona görə B variantı səhvdir. C. Ağac evin arxasındadır. Ağac və ev obyektlər arası səmtləşmədir, özündən deyil. Qarşımdakı stol soldadır. Artıq mənim qarşımdakı stol. Deməli onda mən burada subyektdir və stol obyektdir. Subyektdən obyektə özünə səmtləşmədir. Kitab masa ilə dolabın arasındadır. Burada masa ilə dolaba nəzərən əşyanın mövqeyi bildirilir. Obyektlər arası səmtləşmədir. Keçdik 36-cı testimizə. Verilən xüsusiyyətləri Montessori və Reggio Emilia yanaşmalarına uyğun olaraq qruplaşdıracağıq. Baxaq. Diferensial təlim, biz demişik ki, D hərfi görürüksə, bu zaman biz bunu rahatlıqla götürə bilərik Montessori. Çünki ilk dəfə sağlamlıq imkanı məhdud uşaqlara təlim keçən məsələ Montessori olub və daha sonra inklüziv anlayışı sonradan yaradılıb. Ona qədər sağlamlıq imkanı məhdud uşaqlar diferensial yanaşma ilə bir növ təlim keçirilirdi və xüsusilə diferensial yanaşma deyəndə sim uşaqların təlim sistemi nəzərdə tutulurdu. Məhz buna görə də diferensial sözü ilk dəfə Montessori'də işlənib. Bir gedəcək Montessori'ya. Uzun müddətli və nəticə yönümlü bu layihə Reggio Emilia'ya aiddir. Reggio Emilia'ya aid olanlara bu şəkildə çıx qoyuram. Montessori'ya aid olanları işarələyirəm. 0-3 və 3-6 yaş uşaqlar bir-biri ilə öyrənir. Bir-biri ilə öyrənmə sosial yönümlü olduğu üçün Reggio Emilia'dır. Və 0-3-3-6 yaş burada Reggio Emilia'da da Montessori'də də idi. Lakin bir-biri ilə öyrənmə sosial yönümlü olduğu üçün Reggio Emilia. Şuursuz və şuurlu mənimsəmə, mərhələli öyrənmə Piaget'i xatırladır bizə. Çünki mərhələlər məhz Piaget'də olduğu kimi həm də Montessori'də idi. Ona görə də 4-ü haşiyə alıram. Ətraf aləmin və mühitin rolu, riyaziyyatın rolu Montessori'dir. Ətraf aləmin rolu Reggio Emilia'dır. Öz sözü Montessori'dir. Müəllim konflikt zamanı müdaxilə edirdi. Bu Montessori'dir. Uşaqlar qərar verib nəticəyə gələn bələdçi. Bu da Reggio Emilia'dır. Doğru cavab olacaq 1, 4, 6 Montessori, 2, 3, 5, 7 Reggio Emilia. Yəni doğru cavab D variantı. Məktəbəqədər müəssisədə uşağın davamlı problemi müşahidə olunur və ailə tərbiyə üsulu ilə əlaqəli ola biləcəyi ehtimal olunur. Bu zaman ən peşəkar yanaşma hansıdır? Valideynlə fərdi görüş keçirilir, konkret faktlarla təqdim olunur, ailənin tərbiyə strategiyası müzakirə olunur, vahid qaydalar güclənir və intizam sərtləşir. İntizamın sərtləşməsi və vahid qaydalar olmamalıdır. Ailə müxtəlifdir. Hər ailənin özünə məxsus yönətimi, hər ailənin özünə məxsus qaydası, yanaşma tərzi, müəllimənin xüsusi üslubu önəmlidir. Ona görə A yanlışdır, seçim verməyib. B də valideyn əməkdaşlıq qurulur, ev bağça mühitində davranışa təsir edən amillər təhlil olunur, ortaq qaydalar yerinə yetirilir, icra prosesi mütəmadi qiymətləndirilir, lakin əsas təşəbbüs pedaqoqun nəzarətində saxlanılır. Bax, burada əsas təşəbbüsün pedaqoqun nəzarətində saxlanması, yəni ailə də təşəbbüs eləyə bilər, valideyn də. Yəni biz burada pedaqoqun bütün aspektlərə hər tərəfli anlaşıqlı yanaşması bizdən qəbul olunur. Nəzarət sistemində deyil də təşəbbüsə açıq, təşəbbüsü xoş qarşılayacaq, özü təşəbbüs edəcək. Bu formada olmalıdır. Nəzarət sistemi yox, təklif sistemi önəmlidir. Valideynlə empatik dialoq qurulur, ailə daxili münasibətlər
tərbiyə üslubu, emosional ehtiyaclar analiz olunur, qarşılıqlı razılaşdırılmış uzunmüddətli strategiyalar hazırlanır, proses monitorinq edilir, zərurət olduqda korrekt, yəni düzəlişlər aparılır. Bu tamamilə dolğun cavabdır. Valideynlə problem müzakirə olunur, ailəyə praktik tövsiyələr verilir, tətbiq onların öhdəsinə buraxılır. Bax, bu olmaz. Qarşılıqlı əməkdaşlıq olmalıdır. Valideynlə əməkdaşlıq əsasdır, fərdi xüsusiyyətlər korreksiyası əsasdır, ailə faktoru dolayı yolla təsir göstərmək məqsədi ilə maarifləndirici seminarlar təşkil olunur. Əslində, Y variantı da təklif olunan cavabların içərisində yer alır, amma C variantı daha emosional ehtiyaca yönəldiyi üçün C variantı ən doğru cavabdır. Yəni, maariflənmədən çox valideyni anlamaq, empatiya qurmaq və qarşılıqlı əlaqələr qurmaq ən doğru cavabdır. 38-ci testimizə baxırıq. Səslər, hecalar, söz və cümlə. Bu, normal olaraq hansı əsas standartın içindədir? Nitqi dinləyir, anlayır. Bu zaman biz artıq anlayırıq ki, bu savad təliminə ya da bədii təfəkkürə aid ola bilər. Və bədii təfəkkürün də çünki standartı nitqi dinləyib anlama, rabitəli danışma, nitq etkidən istifadədir, elə bədii təfəkkürdə. 2-2-1 bədii təfəkkürün standartı, 2-2-2 də bədii təfəkkür, lakin 2-2-3 müxtəlif inteqrasiya xarakterlidir, 2-2-4 və 2-2-5 spesifik savad təlimi və nitqə aiddir. Və biz burada savad təliminin məzmununu gördüyümüz üçün biz nə götürəcəyik? Verilən səslərdir, səsdir, hecadır, sözdür, cümlədir və cümlədən mətndir. Çünki baxın, burada hamısı qeyd olunur. Elə ən doğru cavab da D variantıdır. Müsbət intizam nədir? Müsbət intizam rol model olmaqdır, nümunə olmaqdır, demək yox, göstərməkdir. Cəza və mükafat deyil, məsləhət və vərdiş prosedurdur, deyil, sərt nəzarət deyil, ədalətli cəza da deyil, uşağın davranışına anlayış və rol model olmaq, yəni nümunə ilə göstərmək daxildir. 40-cı sualımıza baxırıq. Uşaqlarda zorakılığın qarşısını emosional savadlılıq təlimləri ilə necə bullyingə məruz qalma hallarını aradan qaldıra bilərik? Sualın məğzi budur. Uşaqlarda emosiyaları idarə etmə və yönləndirmə, duyğuları tanımaq və adlandırmaq, idarə etmək, özünü tənzimləmə və sakit davranmaq, uşaqlar arasında fərq yaratmaq, mükafat qazanmaq. Biz burada diqqət edəcəyimiz ən yanlış cavablar uşaqlar arasında qərəzsizlik edib fərq yaratmaq olmaz. Daha sonra digər cavabların hər biri yaxşıdır. Bir də Y variantı mükafat qazanmaq, uşağı mükafata öyrətmək düzgün deyil. Ona görə də bu cavabları biz silirik. Yəni, uşaq hansısa bir müsbət arzu olunan davranışı mükafata görə etməməlidir. Ona görə ən doğru cavab duyğuları tanımaq, empatiya qurmaq və onu idarə etməyi bacarmaqdır. Duyğuları tanımaq, adlandırmaq, idarə etmək, emosiyaları idarə edib yönləndirmə sözü var burada. Özü yönləndirməsi daha düzgün olar, özü duyğularına yönləndirə bilsin. Kimsə tərəfindən məcbur qalındığı təqdirdə yönləndirildiyi üçün B variantı daha doğru cavabdır. Sakit davranmaq özünü tənzimləmədir, amma B variantının içərisində həm A-nın, həm də C-nin, bütün əlamətləri toplanmış olur. 41. Əşya və hadisələr arasında ilkin təsəvvürə malik olduğunu nümayiş etdirir, alt standartına aiddir. Gördüyünüz kimi bu, yəni uşaqların əşya və hadisələr haqqında ilkin təsəvvürə malik olması alt standartı ola bilər A variantında elə səbəb-nəticə əlaqələrini müəyyən etmə. Nitq etiketləri bu nitqi dinləyib anlamaya aiddir. Həndəsi fiqurlar, sadə riyazi əməliyyatlar yerinə yetirirə aiddir. Danışıq səsləri nitqi dinləyib anlama, rabitəli danışmaya aiddir. Dinləyib anlama da bədii təfəkkürə, bu da nitqi dinləyib anlamaya aiddir. Əşya və hadisələrə aid olan alt standart A variantında yer alır. 42. Hansı səmtləşmə bacarığına xidmət edir? Uzun və qısa anlayışı bu 2-3-2 standartıdır. Yəni bu ölçüdür.
Dairə və kvadrat 2, 3, 3-dür. Bu riyaziyyata aiddir. Bir qabdakı suyun həcmi, həcm məktəbə hazırlıq qrupunda ölçü anlayışının 5-6 yaş qrupuna aiddir. 2, 3, 3-də. Uşaq iki müxtəlif materiala toxunaraq tanıyır. Bu 2, 3, 5 birinci körpələr qrupuna aiddir. Tədqiqat aparmaq. Və oyuncağın sağ yoxsa sol tərəfdə olması bu 2, 3, 4-ə aiddir. 2, 3, 4 məkan anlayışıdır. Bu da elə bizdən məkanı soruşur. Çünki səmtləşmə məkan deməkdir. 43-cü testə baxırıq. Uyğunluğu müəyyən edin. Yekun hesabat nəticə yönümlüdür, doğrudur. Şəxsi inkişaf izləmə aktual zona yox, yaxın inkişaf zonasıdır. Yəni öyrənmə prosesi davamlı gedir. Ona görə yanlışdır. İnkişaf yönümlü olması doğrudur. Yekun hesabat yaxın inkişaf zonası yox, aktual zonadır. Yanlışdır. Diaqnostik qiymətləndirmə zona 1-i müəyyən edir. Doğrudur. Diaqnostik qiymətləndirmə uşaq yönümlüdür. Doğrudur. İndi biz burada doğrunun qarşısında doğru 1-dir. Yanlışın qarşısında yanlış 2-dir. Yanlışın qarşısında yanlış yoxdur. Və bir də 5-dir. Doğrunun qarşısında doğru. 3 yanlış ifadədir, qarşısında doğru verdiği üçün götürmürük. 4 doğru ifadədir, qarşısında yanlış verdiği üçün götürmürük. Bizə lazım olan doğruya doğru, yanlışa yanlışdır. Doğruya doğru 1'dir, yanlışa yanlış 2'dir, doğruya doğru 5'dir. 1, 2, 5 bu da bizə verir B, Bakı variantı. 44. Tərbiyəçi uşaqlara niyə buz günəş altında əriyir mövzusunu müzakirə edir? Uşaq deyir, günəş istidir, istilik artdığı üçün əriyir, suya çevrilir. Burada da gördüyünüz kimi uşaq səbəb gətirir və nəticə. Niyə görə? Çünki günəş istidir, buzu əridir. Deməli, səbəb-nəticə əlaqəsi D variantındadır. Özü ailəsi burada öz yoxdur. Burada müşahidə etdiyi əşyaları bu kitabdır, bu qələmdir, bu dəftərdir, yoxdur. Ətraf aləmdə baş verən prosesi sadə sözlə ifadə etmək yağış yağır, qar yağır, göy qurşağı çıxıb budur. Burada mı səbəb-nəticə əlaqəsi görürük. Canlı, cansız, canlı bitkidir, cansız daşdır və onların fərqi, məsələn, bitki böyüyür, inkişaf edir, daş amma qidalanmır, inkişaf etmir, böyümür. Belə bir situasiya olsaydı yerini götürərdik. Doğru cavab D. 45. Nağıl və hekayənin fərqləri hansı cavabda daha doğru şəkildə verilib? Nağıl qeyd edək ki, qeyri-realdır, fantastikdir, amma hekayə tamamilə realdır. Ona görə nağıl real hadisələrə əsaslanmır, uydurmadır, ona görə səhvdir. Hekayə xeyir, realdır. Hekayə şifahi xalq ədəbiyyatına aiddir, nağıl isə müəllif tərəfindən xeyir. Nağıl tamamilə şifahi xalq ədəbiyyatına aiddir. Nağıl əsasən sehirli və fantastikdir, hekayə isə real həyat əks etdirir, doğrudur. Hekayədə həmişə xoşbəxt sonluq olur, nağılda isə olmur, bu da yanlışdır. Xoşbəxt sonluq olan nağıllar və hekayələr danışmalıyıq hətta. Nağıl uzun, hekayə isə bir cümlədən ibarət olur, hekayə bir cümlədən ibarət olmur. Hekayə nağıldan daha uzun olur. 45'də də doğru cavab C variantı. Biri yanlışdır. Analiz obyektləri hissələrə ayırmaq, parçalamaq, təhlil etməkdir. A doğrudur. B də sintez birləşdirmək, yaratmaq, elə burada açar sözü də var, birləşdirməkdir. Təsnifat qruplaşdırmaqdır. Hər hansısa bir əşyaları əlamətinə görə qruplaşdırırıq. Sistemləşdirmə bir kateqoriyada birləşdirməkdir. Zahiri oxşarlığına görə. Daha sonra zahiri oxşarlığına görə yox, həm də müxtəlif belə deyək də əlamətinə, keyfiyyətinə, xarakterinə, zahiri oxşarlıq da onlardan biridir. Yəni obyektlərin zahiri oxşarlığı yox, əlaməti, keyfiyyəti, görünüşü, daha sonra müxtəlif dad ola bilər. Bir növ 2-2-6 standartına uyğun olan hər bir əlaməti birləşdirən sistemləşdirmədir. Yəni nitqində hiss, əlamət, keyfiyyət bildirən sözlərin standartında biz sistemləşdirmə qaydasını öyrədirik. Belə ki, ən gözəl sistemləşdirmənin məntiqi ardıcıllığı 2-2-6 standartını reallaşdıran zaman olmuş olur. Yəni, yalnız zahiri oxşarlıq yox, sadəcə zahiri oxşarlıq onlardan biridir. Müqayisə isə fərqli cəhətləri müəyyən edən idraki bir əməliyyatdır.
Pedaqoji yanaşmalar haqqında biri yanlışdır. Uşağın təxəyyül yaradıcılığı Waldorfdur. Sensor materiallar, sensor mədəniyyət özünün sözü varsa Montessori'dir. Müstəqil sözü varsa Montessori'dir. Hədiyyələr sözü varsa Froebel'dir. Layihə varsa Reggio Emilia'dır. Foto, video və sənədləşmə varsa Reggio Emilia'dır. Yanlış cavab olacaq 47-də Y variantı. 48. Tərbiyəçi nəqliyyat vasitələri mövzusunu keçərkən qısa video izlədir. Daha sonra sual verir. Bir avtobus 1 saatda 4 dayanacaq keçir. 2 avtobus 2 saatda neçə dayanacaq keçir? Gördüyünüz kimi bu məntiqi riyazidir və video izlətmək isə məkan, vizualdır. Cavab olacaq D variantı. Fərd daxili özünə qapanıqlıdır. Məkan vizual şəkillərləndir. Birinci hissəyə aiddir. Şəxslərarası sosial uşaqlardır. Verbal lingvistik kitab sevər uşaqlardır. Lüğət ehtiyatında söz bazası olan uşaqlardır. Müzakirə iş üsulu verbal lingvistikdə çox aydın təzahür eləyir. Fərd daxili özünə qapanıqlıdır. Digərlərini də qeyd etdik. Ona görə 48 oldu D variantı. 49. Tərbiyəçi uşaqlara müxtəlif formalı, rəngli fiqurlar təqdim edir. Bu fiqurları rənginə, ölçüsünə, formasına görə düzgün qruplaşdırmağı tapşırır. Deməli, müəllimlər, biz harda rəng, forma, etalonu gördüksə, bu deməli məşğələ prosesidir. Bu məşğələ prosesi də təlim fəaliyyətinə aiddir. Ünsiyyət fəaliyyətində dialoq olur. 2-2-3-6 standartının əlamətini görə bilərik. Əşyavi fəaliyyət 0-2 yaş təcrübə yönümlü tək oyunlarda müşahidə olunur. Oyun fəaliyyəti hansısa bir rollu oyun olmalıydı. Əmək fəaliyyəti uşaqlar ya təbiət, ya məişət təsərrüfat, ya əl əməklə məşğul olmalıydı. Burada öyrənmə prosesidir deyə təlim fəaliyyəti deyəcəyik. Aşağıdakılardan hansı inklüziv təhsildə nöqtəvi iştiraka aiddir? Nöqtəvi iştirak adətən bayram, tədbir, oyunlarda olur. Və bu sual müəllimlərdə çox böyük bir belə deyək, çaşqınlıq yarada bilmişdi. Lakin sualın məqsədi tamamilə müəllimin məntiq yürütməsidir. Biz baxırıq Y-dən başlayacağıq. Uşaq ümumi sinifdə müşahidəçi kimi oturur, fəaliyyətə qoşulmur. Bu ümumiyyətlə heç bir daxil olmaya aid deyil, çünki uşaq yönümlülüyü pozur. Uşaq yalnız fərdi proqramda ayrı otaqda təhsil alır. Bu da heç bir daxil olmaya aid deyil, çünki müasir kurikulumda uşaqlar fərdi proqramı məktəbə qədər müəssisədə almır. Uşaq günün yarısını xüsusi qrupda, yarısını isə ümumi sinifdə keçir. Bu da belə bir proqramımız yoxdur, ümumiyyətlə yanlışdır. Uşaq bütün təlim prosesində fasiləsiz iştirak edir. Bütün təlim prosesində fasiləsiz iştirak etmə tam daxil olmadır. Yəni C, D, Y uşaq yönümlülüyü pozdu, ümumiyyətlə yanlışdır. B isə tamamilə fasiləsiz iştiraka görə biz bunu tam daxil olmaya götürürük. Qalır yalnız bir, yalnız fiziki mədəniyyətdə. Deməli bu yalnız fiziki mədəniyyət o deməkdir ki, uşaq fiziki aktivitetdə iştirak eləyə bilər. Nöqtəvi daxil olma A variantıdır. 51. Tərbiyəçi uşağa təsviri incəsənət məşğələsi keçirir və uşaqlardan müxtəlif rəngli kağız parçaları və kolaj yaratmalarını istəyir. Sahələr arası inteqrasiyanı necə təmin etmək olar? Sahələr arası, yəni inkişaf sahələri arası. Təsviri incəsənət nədir? 3-1-1-dir. Yapma 3-1-4-dür. Burada sahələr arası yox, sahə daxili görürük. B-də fiziki inkişafı artırmaq üçün idman dəqiqəsi. Burada ümumiyyətlə inteqrasiya yoxdur, sadəcə idman dəqiqəsi var. Təsvir incəsənət fəaliyyəti bu 3-1-1-dir. Əl hərəkətləri 1-1-4-dür. Deməli, burada müxtəlif inkişaf sahəsi gördük. 3-1-1 və 1-1-4. Deməli, C variantı uyğundur. İnkişaf sahələrini ayrı-ayrı müstəvidə öyrətməkdə inteqrasiya olmur. Fərqli aplikasiya fəaliyyətində də inteqrasiya yoxdur, yaradıcılıq var. Cavab olacaq C variantı. 52. Məşğələnin mənimsəmə mərhələsi, yəni dərk etmə mərhələsində nə baş verir? Uşaqlar problemi araşdırır, müşahidə aparır, sual verir və yeni biliklər, fəaliyyətlər mənimsəyir. Bu doğru cavabdır. İlkin maraq oyatma bu motivasiya mərhələsidir. Əldə olunmuş bilik bacarığı praktik tapşırıqlar bu tətbiq etmə mərhələsidir. Mövzunun əvvəlki təcrübə ilə xatırlandırılması və səsləndirilməsi bu aktuallaşma mərhələsidir. Yaradıcı oyun və fəaliyyətlər bu praktik, yəni tətbiq etmə mərhələsidir. Ona görə də cavabımız oldu A variantı. 53.
Cədvələ əsasən uyğunluğu müəyyənləşdirin. Aylin yeni qrupa daxil olub və ilkin müşahidə. Yeni gələn uşaq və ilkin müşahidə varsa bu diaqnostikdir, doğrudur. Murad ay ərzində dostları ilə ünsiyyət qurub. Ay ərzi varsa bu şəxs inkişafı izləmədir, lakin yanlışla verilib. Nərmin, çünki davamlı qiymətləndirmədir şəxs inkişafı izləmə. Nərmin tədris ili ərzində riyazi anlayışlar il ərzində deyirsə bu yekun hesabatdır. Yanlışdır, amma doğru da verib. Kamal tədris ilinin sonunda, tədris ilinin sonu ilin sonudursa bu yekun hesabatdır, doğru da verilib. Doğrunun qarşısında doğru 1-dir, yanlışın qarşısında yanlış yoxdur. Ona görə doğrunun qarşısında doğru bir də 4-dür. Cavab olacaq 1, 4, D variantı. 54. Fiziki mühiti dəstəkləyən sualı müəyyən edin. Fiziki mühit nə oldu? Əşyavi mühit. Yeni bir fəaliyyətdə mühit dəyişkənliyinə uyğunlaşmaq üçün uşaqların ən çox neçə günə ehtiyacı var? Gün zaman mühitidir. Uşaqların bir fəaliyyətə ciddi şəkildə fokuslanmaq üçün tələb olunan müddət zaman mühitidir. Fasilələr zaman mühitidir. Sabahınız xeyir, uşaqlar, xoş gəldiniz, gününüz xoş getsin, necəsiniz? Sosial mühitdir. Əlinin evdə ən çox vaxt keçirdiyi əşya fiziki mühitdir, yəni Y variantı. Bizdən uyğunsuzluğu istəyir, yəni uyğunsuzluğa görə biz əksin uyğunluğu tapıb sonra tərsinə çevirmiş olacağıq. Uşağın müdafiəsi yalnız sosial işçinin öhdəliyidir, səhvdir, hamının öhdəliyidir, bağça kollektivi, valideyn, hər kəs. Zorakılıq halını görən hər bir şəxs məlumat verməlidir, bəli. Uşağın müdafiəsi üçün ailə, bağça və cəmiyyət birlikdə məsuliyyət daşıyır, bəli. Belə hallar gizli saxlanılmalıdır, uşağın adı çəkilməsə, xeyir. Bu, bullyingi gizlətmək qəti şəkildə doğru deyil. Yəni, uşaq zorakılığını gizlətmək olmaz. Doğrunun altında doğru 2-dir, yanlışın altında yanlış 4-dür, uyğunluq 2-4-dür. Lakin uyğunsuzluq istədiyi üçün 2-4-ün əksi 1-3 olacaq A variantı. 56. Waldorf təhsil yanaşmasına aid olan xüsusiyyəti seçin. Təlim uşağın yaş mərhələsinə görə 7 yaşlıq qruplar var idi, tamamilə doğrudur. Ona görə elə birincini doğru götürəcəyik. Akademik bacarıqlar erkən yaşda intensiv öyrədilirdi, bu Montessori'dir. Yaradıcılıq incəsənət təsviri fəaliyyət əsası idi, doğrudur. Eyni müəllim bir neçə il ardıcıl olaraq sinifi müşayiət edə bilər, doğrudur. Standartlaşdırılmış testlər və qiymətləndirmə. Standart testlər yox idi burada. Tədris dilində nağıl, mif, hekayələr doğru idi. Bədii təfəkkür məşğələsi əsas məzmunu idi. Texnologiyada geniş istifadə yox, ümumiyyətlə texnologiyaya icazə yox idi. 1, 3, 4, 6 cavab oldu A variantı. Aşağıdakı etik prinsiplə münasibət arasında biri uyğunluq olaraq yanlışdır. Müəllim-valideyn münasibəti mədəni davranışdır. Müəllim-cəmiyyət münasibəti, cəmiyyət sözü varsa ictimaiyyət sözü var, cəmiyyət, ictimaiyyət fleksiyaya uğrayan sözdür. İctimai etimaddır. Müəllim-dövlət münasibəti qanunun aliliyidir. Müəllim-təhsil-alan münasibəti qərəzsizlikdir. Müəllim-kollektiv münasibəti mədəni davranışdır, peşəkarlıq yox. Peşəkarlıq və fərdi məsuliyyət yalnız təhsil alan müəllimə aiddir. Yəni Y variantı yanlışdır. Verilən güşə haqqında biri yanlışdır. Verilən güşə təbiət güşəsidir. Bu güşə həqiqətən də təbiətdir, müşahidə bacarığı verir, təbiətə qayğı, ekoloji tərbiyə formalaşdırır, digər inkişaf sahələrindən inteqrasiya oluna bilir. Məsələn, biz bunu elm güşəsindən inteqrasiya edə bilərik, yəni təbiət əməyi estetik yaradıcıdır, idraki inkişaf sahəsi, yəni elm güşəsindən və yaxud 2-1-5 ilə inteqrasiya edə bilərik. Bu da maraqlı bir üfüqi inteqrasiya alındıra bilər, ona görə də inteqrasiya düzgündür. Yaş xüsusiyyətlərini nəzərə alaraq bilik bacarıq mərhələli verilir. Yəni bitkinin böyümə prosesi, ona qulluq prosesi getdikcə hər yaşa varisliyə uyğun olaraq mürəkkəbləşir. Hər yaş qrupunda bütün bitkilərin ad xüsusiyyətini tam bilməlidir. Bu yanlışdır. Bu uşaqların uşaq yönümlü prinsipini poza bilər. 59. Çox yaxşı iş gördün, səndən belə də nəticə gözləyirdim, afərin. Burada gördüyünüz kimi rəy çox ümumidir. Bir konkret müəllim deməlidir ki, afərin, şeiri gözəl səsləndirdin, intonasiyan yerində idi. Burada çox yaxşı iş gördün, uşağı hədsiz dərəcədə ego ilə yüklüyür. Ona görə də ümumi, emosional xarakter daşıyır. Konkret bir bacarıq verməyib ki, sən gözəl bir yarpaq şəkli çəkdin və yaxud istiqamət deyil, fəaliyyətin təhlili yoxdur, ölçülə bilən nəticə yoxdur, çox ümumi və emosionaldır. 60.
Keçdik 60-cı suala. Deməli, hansı variantda düzgün bacarıqlar düzgün mərhələnmə formasında əks olunub? Topa hədəf atmaq 5-6 yaş qrupudur. Sərbəst yerimək birinci körpələrdir. Pilləkənlə qalxmaq böyüklərin köməyi ilə olur birinci körpələr. Və ona görə də burada böyüklərin köməyi yazmayıb, bu getdi. Sərbəst yerimək birinci körpələrdir. Topu diyirlətmək orta qrupdur. Gimnastik nərdivan böyük qrupdur. Doğrudur. Tullanmaq, qaçmaq, oturmaq. Uşaq birinci qaçmağı öyrənir, ondan sonra tullanmağı. Burada ardıcıllıq pozulub. Kürəciyi atıb topu tutmaq, sürünmək. Topu sürünmək, gimnastik skamyada sürünmək olur. Bu da böyük qrupdur. Kürəciyi atmaq, bu məktəbə hazırlıq qrupudur. Ona görə getdi. Hədəfə atır hətta kürəciyi. Və daha sonra kürəciyi bir də müxtəlif üsulla atıb tutma var. O da böyük qrupdur. Yəni burada topu tutub daha sonra kürəciyə atmaq da bir uyğunsuzluq təşkil edir. Çünki topu tutmaq orta qrupda, lakin kürəciyi müxtəlif üsullarla atmaq böyük qrupda. Ümumiyyətlə kürəciyi hədəf atmaq məktəbə hazırlıqdır. İp üzərindən tullanmağımız bu isə məktəbə hazırlıq qrupunda var və yerimək qaçmaqla uyğunluq təşkil etmir, varisliyi pozulmuş olur. Ona görə cavab olur elə B variantı.